Sosial şəbəkələrdə erməni texnikalarını daşıyan qatar eşalonunun fotoları paylaşılıb. Qala News xəbər verir ki, hərəkət edən üst açıq eşalonda 44 günlük vətən müharibəsi zamanı hərbi qənimət kimi götürülən hərbi texnikaları görmək mümkündür. Eşalonda T-72 A tankları, BMP-2 piyadanın döyüş maşınları, 152 mm-li D-20 topları, MTLB tipli yüngül zirehli dartıcı maşınlar, 122 mm-li D-30 topları və s. yer alır. Xatırladaq ki, 44 günlük vətən müharibəsində düşmənin 50-yə yaxın tankı, 30-a yaxın BMP-si, çoxlu sayda artilleriya qurğuları, min atanlar, müxtəlif çapda döyüş sursatları və mərmilər, avtomobil texnikası və zenit qurğuları hərbi qənimət kimi ələ keçirilib. Lakin bir şey də qeyd edək ki, tanklarını döyüş meydanında atıb, unitazı aparan ermənilərin tanklarımız Bakıya qədər gəlib çıxacaq fərziyyəsi reallaşır. Həqiqətən də erməni tankları Bakıya gəlir.